индивидуальное мастерство футболистов, значит. Я думаю, что момент, который они могли забить, они использовали, как бы вот штрафной очень здорово, он исполнил очень здорово. Мы, к сожалению, свои моменты не можем использовать. Есть всегда, вот когда идет речь об исполнении, есть там две качества. Это есть качество техническое, есть качество психологическое. Человек всегда, когда вот делает последний удар или последний пас, он должен быть уверен в себе, понимаете? Вот. И, естественно, это. Значит, в этом направлении, конечно, вот, футболисты Нефчи, к сожалению, превосходят некоторых футболистов наших. Вот. Мы сами видели, что уже на 55-й где-то минуте уже там судороги начались у игроков Нефчи. Вот, движение, значит, в этом направлении. Не надо бояться, просто выходить надо. И надо себя показывать. И, к сожалению, для некоторых футболистов эта проблема есть. Tercüme edeyim sonra. Kısa tercüme edeyim de yani. Yani maraqlı çan oyun oldu və mən onu demək istərdim ki, hər şey oyunun gedişatını, nəticə, gedişatını fərdi ustalıq həll elədi. Yəni bu mənada ki, Neftçinin futbolçuları fərdi ustalıq sayəsində, yəni gözəl bir qol vurdular standart vəziyyətdən. Özə çox gözəl qol vurdular. Amma biz təbii ki, amma biz öz şanslarımızdan, əlimizə düşən imkanlarımızdan təəssüf ki, istifadə edə bilmədik. Burada yəni son ötürmələrdə, yəni bir necə deyim, psixoloji və texniki məsələlər var və çox təəssüf olsun ki, bu mənada biz axsıyırıq. Yəni amma Neftçidə isə təbii ki, bu fərdi ustalıq və bu mənada ötürmələrdə daha dəqiqlik. Və mən deyərdim ki, biz 2-0 orada uduzduğumuz zaman orada bizi bir çox parametrlərlə göstərdilər, amma burada nə komanda oyununda, nə hərəkətlərdə, yəni onu görmədik. Sadəcə olaraq biz burada onların fərdi ustalığını gördük və mən onu demək istəyirəm ki, bəzi hətta 10 nəfərlə qaldıq, amma yenə də ötürmələrdə mənasız ötürmələr, biraz tələskənlik və bu tələskənlik içərisində də mənasız ötürmələr və çox təbii ki, təəssüf edici bir haldır ki, yəni məğlub olduq, amma qarşıda 8 oyun var. Düzdür, biraz atrof, biraz fərq artdı, amma yenə də biz də oyunlarımıza davam etməliyik.